Salam. Gəlin verilən dağların hansı əlamətlərinə görə bir-birindən fərqləndiyinə diqqət yetirək. 1-ci şəkildə diqqət yetirsək, yüksək və sıra dağların zirvəsinin qarla örtülü olduğunu və dağların şəklinin yaxından çəkildiyini görürük. 2-ci şəkildə isə yüksək dağlar hava şəraitinin isti və mülayim olması görünür. Eyni zamanda dağın şəklinin çəkilişi uzaqdan görünür. Bu dərsimizdə Dağların yaranması mövzusunu öyrənəcəyik. Gəlin dünyanın fiziki xəritəsindən istifadə edərək materiklər üzrə ən yüksək dağ silsilələrinin zirvəsini və hündürlüyünü müəyyən edək. Avrasiya materikinin ən yüksək dağ silsiləsi Himalay, ən yüksək zirvəsi Camolonqma və ya Everestdir. Hündürlüyü 8848 metrdir. Afrika materikində ən yüksək dağ silsiləsi Atlas dağıdır. Materikin ən yüksək zirvəsi Kilimancaro dağıdır. Hündürlüyü 5895 metrdə. Şimali Amerikada Cordiller silsiləsidir. Ən yüksək zirvəsi MacKind dağıdır. Hündürlüyü 6194 metrdə. Cənubi Amerikada And silsiləsidir. Ən yüksək zirvəsi Aconcagua dağıdır hündürlüyü 6962 metrdir. Avstraliyada isə Böy suayırıcı silsiləsidir. Ən yüksək zirvəsi Kostiuşka dağıdır, hündürlüyü 2228 metrdir. Dağlar yer səthinin əsas reliyev formalarından biridir. Yer səthinin 40%-ndən çox hissəsini əhatə edir. Yaranmasına, yəni mənşəyinə və yaşına görə dağlar bir-birindən fərqlənir. Mənşəyinə görə dağlar tektonik və vulkanik olur. Tektonik dağlar qırışıq faylı və qırışıq faylı qruplara bölünür. Qırışıq dağlar sühur laylarlarının çökən və qalxan hissəsidir. Qırışıb enən hissəsi sinklinal, qırışıb qalxan hissəsi isə antiklinal adlanır. Faylı dağlar sühur laylarlarının qırılmalar üzrə qalxan və enən hissəsidir. Qalxan hissəsi horst, enən hissəsi graben adlanır. Qırıışıq faylı dağlar, səxur laylalarının təkrar qırılmalar və sıxılmalarla qalxıb yelməsidir. İndi isə bu dağlar haqqında ətraflı məlumat alaq. Sismik zonalarda səxur laylalarının sıxılması nəticəsində yaranan dağlar qırıışıq dağlardır. Şimali və Cənubi Amerikanın qərbində yerləşən Cordilleran dağları dünyanın ən uzun Qırıışıq dağ sistemidir. Avrasiyada Alp, Karpat, Qafqaz, Kopetdağ, Pamir, Hindikuş, Himalay, Qırıışıq dağları Alp-Himalay dağ sistemində yerləşir. Afrikada isə Qırıışıq dağlar Atlas dağlarıdır. Yer kürəsində seismik fəallığını tamamilə itirməyən ərazilərdə yaranan dağlar Qırıışıq faylı dağlarıdır. Avrasiya materikində yerləşən Tian Shan, Altay, Sayan dağları belə dağlara aid edilir. Bu dağlar yenidən tektonik proseslərə məruz qalmışdı. Selsmik zonalardan kənarda yerləşən, zəif parçalanmış ərazilərdəki qədim dağlar faylı dağlardı. Kap, Əjdəh, Ural, Appalach, Skandinaviya, böy suayrıcı vəsairə dağlar faylı dağlara Ay dedilir. Yer kürəsində olan dağların bəziləri vulkanların fəaliyyəti nəticəsində yaranır. Belə dağlar adətən silsilə yaratmır və konus formasında olur. Vulkanların fəaliyyəti nəticəsində yaranan dağlara Elbrus, Mauna Kea, Kazbek, Savalan, Etna, Vesuvi, Kamerun, Cotopaxi və sayrı dağlar aiddir. Nisbi hündürlüğünə görə dünyada Ən yüksək vulkanik dağ Havay adalarındakı Mauna Kea dağıdır. Onun hündürlüyü 10040 metrdə. Dağlar yaşına görə iki yerə bölünür: cavan və qədim dağlar. Adətən hündür, səthi kəskin parçalanmış və qırısqıq olan dağlar cavan dağlara aiddir. Xarici qüvvələrin təsiri ilə dağılmış, hündürlükləri azalmış, nisbətən zəyif parçalanmış, faylı olan dağlar Qədim dağlara aidddir. Gəlin, materiklər üzrə dağları yaşına görə müəyyən edək. Avrasiya materikində Alp, Karpat, Qafqaz, Pamir, Himalay dağları yaşına görə cavan dağlardır. Ural, Skandinaviya, Çanşan, Altay, Sayan dağları yaşına görə qədim dağlardır. Afrika materikində Atlas dağları cavan Əjdəhə qap dağları qədim dağlardır. Şimali Amerika materikində Kordilyer dağları cavan, Appalaç dağları isə qədim dağlardır. Cənubi Amerika materikində And dağları cavandır. Avstraliya materikində isə böyük suayrıcı dağları yaşına görə qədim dağlardır. İndi isə öyrəndiklərimizə nəzər yetirək. Mənşəyinə görə dağların Tektonik və vulkanik dağlara bölünməsini, qarışıq dağların yer qabığı sühurlarının qarışmasından yaranmasını, fəallığını itirmiş zonalarda faylı dağların formalaşmasını, yenidən tektonik proseslərə məruz qalan ərazilərdə qarışıq faylı dağların yaranmasına, vulkanların fəaliyyəti nəticəsində vulkanik dağların yaranmasını öyrəndik. Bununla da dərsimiz yekunlaşdı. Növbəti dərslərimizdə görüşənədək.